Rusiyanın imkanları bu kadar büyüktürse, en azından Ukrayna cephesinde ciddi şekilde məğlubiyyətə düçar olur. Ve bugün Kherson etrafını müdafiye etmek için Zaporojye'de, cənub bölgesinde kuvvetleri çıxarıb transfer etmek istiyor o bölgeye. Ki bu Ukraynanın nəqş hücumunun karşısını alabilsin. Niye almır? Haradadır bu güç? Veyahut Ermənistanı qoyun qırağa. Moldova, Dnestriyani'de Rusiyanın kuvvetleri var. Orada da bir işgalçı kuvve var. Rusya edə bilsəydi, Moldovanı çoxdan işgal edə bilərdi. Və belə konkret informasiyalar və istəklər mövcud idi. Niyə edə bilmir? Əksinə, Moldovanı Avropa Birliyinə yaxınlaşdırdılar və perspektiv qapısını açdılar. Hətta gələcəkdə NATO-ya üzvlük məsələsi də müzakirə predmetidir. Niyə Rusiya müdaxilə etmir? Sual olunur. Eyni zamanda Ermənistanda. Siz düşünürsünüz ki, bu 5 il ərzində Rusiya Nikol Paşinyanı devirmek istedi, devirə bilmədi. Niyə devirmədi? Bugün Ermənistandakı sosioloji sorğular nəyə göstərir? Böyük əksəriyyət anti-Rusiya ovqatı ilə görüklənir və bəlaların əsas hədəfi Rusiyanı görür. Və Qərb, Amerika Birləşmiş Ştatları, Avropa Birliyi və Nikol Paşinyan hökuməti bu illər ərzində Ermənistanda buna nail ola bilir. Bugün Ermənistanı ən ciddi şəkildə Rusiyanı narahat edən məqam budur. Ona görə böyük ekspertlər qrupu Ermənistana göndərib ki, gedin məşğul olun, araşdırın. Niyə ermənilər Rusiyaya nifrət edir? Niyə çıxış yolu, deyək ki, xilas yolu kimi Rusiyanı görmürlər? Bu günləri Rusiyanın edə biləcəyi varsa, Xarici İşlər Nazirinin anti-Azərbaycan cılız bəyanatından başqa bir şey deyil. Bu da bilirsiniz nəyə cavabdır. Bu dolayısıyla Erdoğana cavabdır. 2025-ci ildə Rusiya hərbi kontingenti Qarabağdan çıxacaq və Azərbaycan Prezidenti İlham Əliyev bu prosesi ciddi şəkildə izləyir. Bu ciddi mesajıdır. Bu cavabdır. Bu cavab nə üçünüdür? Əslində siz düşünürsünüz ki, bu Azərbaycanı ciddi şəkildə təhdid etdi və Rusiyanın buna imkanı var. Xeyr, bu Azərbaycan və Türkiyə ilə növbəti dəfə bazarlıq qapısını açmaq üçün idi. Bəli, Türkiyə-Rusiya arasında müəyyən gərginlik yaşanır. Bunu siz də görürsünüz. Və bu təkcə Türkiyə-Rusiya münasibətlərinə deyil, Qarabağa, Azərbaycana da sirayət eləyir. Yəni Rusiya bəzən cavabları birbaşa Türkiyəyə deyil, Azərbaycan Qarabağ vasitəsilə ötürür. O ki, qaldı konkret təxribatlara. Təxribatlar edir, nə edir? Mitinqlər dünən də vardı. Və dünənki mitinqlər daha çox sayılı idi. 10 minlər idi. Bugün Vardanyanın Ağdam-Askəran yolunu kəsən və göndərdiyi təşkilatın üzvlərinə baxın. İki əldəki barmaq sayını keçmir. Və yaxud da ki, Arayik Artunyanın təşkil elədiyi, separat quldur rejimin təşkil elədiyi oturaq aksiyaya baxın. Haradadır Qarabağ erməniləri? O cür gözəl havalarda niyə çadırda yaşamırlar? İstəmirlər. Çünki perspektiv görmürlər. Çünki inanmırlar. Nə Vardanyana, nə onu göndərən Rusiyaya, nə Arayik ipini çəkdiyi Arayik Artunyana heç birisinə inanmırlar. Perspektiv görmürlər. Ona görə bugün fikir verin. Həm Qarabağda, həm də Ermənistanda bugün etiraz dalğasında bir qadın bilirsiniz nə deyir? Deyir ki, ya oğlumu qaytarın, ya da mən gedib Azərbaycan vətəndaşı olub, Azərbaycan pasportunu alıb, onlardan xahiş eləyib, oğlumu geri alacaq. Bugün İctimai fikirdə daha çox budur. Yəni, Rusiyanın bundan artıq edə biləcəyi bir şey olmuş olsaydı, edərdi. Ayrıca bugün Azərbaycanı qarşısına almaq Qarabağda. Bu, Türkiyəni, Azərbaycanı müdafiə edən qüvvələri qarşısına almaq lazımdır. Rusiyaya ikinci belə bir cəhbə açmağa ehtiyac varmı?
Bu bir. İkincisi, bunun için Rusya'ya sebep olmalıdır. Rusya niye göre Azerbaycan'la muharebe parmalıdır ki? Hansı sebep olmalıdır? Rusya Qarabağda sadece bir vasitəçidir. Vəssalam, onun da beynəlxalq mandatı yoxdur. Rusiyanın proseslərə, müdaxiləsinə hüquqi zəmin yoxdur. Rusiya kimdir ki, Azərbaycanı təhdid edə və yaxud da ki, Azərbaycanı hədəliyə? Bəli, müzakirə bazarlıq predmetindən söhbət gedir. Bəyanatın əsas məğzu oydu. Yolu açırdılar, açdılar və düşünürəm ki, bu yöndə böyle anlaşma mümkün ola bilər. İqtisadi, maliyyə və müxtəlif şəkildə Türkiyə-Azərbaycanla uzlaşa bilərlər.